Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bir müddət əvvəl Çaykur Rizespor'dan dəvət alan Kevin Medina Türkiyəyə yollanmayacaq. 2020-ci ilin yayından Azərbaycanda çıxış edən Kolumbiyalı legioner Qarabağda qalacaq. Müdafiəçi komanda yoldaşları ilə söhbətində kariyerasını burada davam etdirmək istədiyini bildirib. Cənubi Amerikalının Ağdam təmsilçisi ilə sözləşməsi gələn ilin yayında başa çatacaq. O, bugünədək ayrılmaq qərarında qəti idi. Bir ildən sonra Super Liqaya qayıtmış Qara Dəniz klubu Medinaya əla müqavilə şərtləri təklif etmişdi. Kolumbiyalı Türkiyədən gələn dəvəti dəyərləndirmək istəyirdi. Bu halda 2 illik kontrakta gol çəkəcək, əvəzində 1 milyon dollar qazanacaqdı.